Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Rusiya və Türkiyə arasında Rusiyanın istehsalı olan S-400 Zenit raket kompleksləri ilə bağlı yeni müqavilə imzalana bilər. Bu barədə Rostex-ə daxil olan Rosoboron Export şirkətinin baş direktoru Aleksandr Mixayev Armiya 2021 Beynəlxalq Hərbi Texniki Forumunda çıxışı zamanı bildirib. Yaxın günlərdə S-400 Zenit raket kompleksləri ilə bağlı Türkiyə və Rusiya arasında yeni kontrakt imzalana bilər. Konsultasiyalar yekun mərhələdə davam etdirilir, deyə o qeyd edib. Mixayevin sözlərinə görə IDF 2021 hərbi sərgisi zamanı uğura nail olunub. Qeyd edək ki, 2017-ci ildə Rusiya və Türkiyə arasında S-400-lərlə bağlı müqavilə imzalanmışdı. Bakı Slavyan Universitetinin əlavə və qiyabi təhsil şöbəsinin sabiq müdiri Dürdanə Əliyevanın cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əli Məmmədovun sədrliyi ilə keçirilən iclasda ittiham aktı elan olunub. İttihama görə Dürdanə Əliyeva Bakı Slavyan Universitetinin əlavə və qiyabi təhsil şöbəsinin müdiri olan zaman 2018-2021-ci illərdə ümumilikdə 123 tələbədən təhsil haqqı ödənişləri adı altında 226 min manat alıb. Dürdanə Əliyeva hazırda ifadə vermək istəmədiyini, şahidlər dindirildikdən sonra ifadə verəcəyini bildirib. O, cinayəti bilib xəbər vermədiyinə görə özünü qismən təqsirli saydığını deyib. Qeyd edək ki, məhkəmədə zərər çəkmiş tərəf kimi Bakı Slavyan Universiteti tanınıb. Növbəti proses sentyabrın 6-sına təyin olunub. Qeyd edək ki, Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Bakı Slavyan Universitetinin əlavə və qiyabi təhsil şöbəsinin müdiri Dosent Dürdanə Əliyeva barəsində araşdırma aparılıb. Dürdanə Əliyevanın qanunsuz əməllər törətməsi barədə çoxsaylı şikayətlər araşdırılıb. Onun barəsində Cinayət Məcəlləsinin 178.2.3 dələduzluq, külli miqdarda ziyan vurmaqla törədildikdə 32.4, 312.2 rüşvət verməyə təhrik etmə, 311.1 rüşvət alma maddələri ilə cinayət işi başlanılıb. Bir saylı kliniki tibbi mərkəzin 6 şöbəsi koronavirusla mübarizə səbəbindən bağlanıb. Mərkəz avqustun 19-undan COVID-19 xəstəxanası kimi fəaliyyət göstərir. Mərkəzdə doğum ginekologiya şöbəsi tamamilə bağlanıb. Kardiologiya, nevrologiya, terapiya şöbəsi, ümumi reanimasiya, intensiv terapiya şöbəsi də koronavirusla mübarizə səbəbindən bağladılıb. Hazırda mərkəzdə hemodializ xəstələrinə xidmət göstərilir. Toksikoloji xəstələr və yaralanmalar, travmalarla bağlı təxirəsalınmaz əməliyyatlar yerinə yetirilir, deyə xəstəxanadan bildirilib. Bugün Əfqanistandan olan 40 nəfər miqrant Bakıda icazəsiz aksiya keçirməyə cəhd göstərib. Azərbaycan Daxili İşlər Nazirliyi bununla bağlı açıqlama verib. Nazirliyin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zaidov bildirib ki, təxminən 40 nəfər Əfqan miqrant icazəsiz aksiya keçirməyə cəhd göstərib. Onlar BMT Qaçqınlar üzrə Ali Komissarlığının Azərbaycandakı nümayəndəliyinin onlara daha çox diqqət yetirməsini tələb ediblər. Aksiya icazəsiz şəkildə təşkil olunduğundan polis əməkdaşları onlarla profilaktik söhbət aparıb. Daha sonra isə aksiya iştirakçıları ərazidən uzaqlaşdırılıb, deyə nazirlik sözçüsü əlavə edib. Amerika Birləşmiş Ştatları Əfqanistanın paytaxtı Kabil şəhərinin beynəlxalq hava limanına buraxılan şəxslərlə bağlı dəyişiklik edib. Bu barədə məlumatı CNN telekanalı yayıb. Məlumat əsasən Amerika Birləşmiş Ştatları Kabil hava limanına yalnızca Amerikalıları, Green Card sahiblərini və NATO ölkələrinin vətəndaşlarını buraxacaq. Qeyd edək ki, Kabildəki Həmid Karzai beynəlxalq hava limanında bütün uçuşlar dayandırılıb. Bu barədə Əfqanistanın mülki aviasiya qurumunun rəhbərliyi qərar verib. Qərar əsasən növbəti göstərişə qədər aeroportdan həyata keçiriləcək bütün reyslər dayandırılıb. Qərarın səbəbi isə açıqlanmayıb. Daxil olmuş məlumatlar və aparılan yoxlamalar nəticəsində paytaxt ərazisində yerləşən daha bir neçə tibb müəssisəsində pul müqabilində bəzi vətəndaşlara dair məlumatların vaksinasiya prosesindən keçmədən e-təbib elektron qayda sisteminə yerləşdirilməsi və bununla da həmin şəxslərin güya vaksin olunmaları ilə bağlı saxta COVID-19 pasportu ilə təmin edilmələri məlum olub. Bu barədə Baş Prokurorluğun və Daxili İşlər Nazirliyinin yaydığı birgə məlumatda bildirilib. Həyata keçirilən ilk əməliyyat zamanı müəyyən olunub ki,
Xəzər rayonu Binə qəsəbəsində yerləşən 29 saylı Birləşmiş Şəhər Xəstəxanasının tibb bacıları Abbasova, Allahverdiyeva, Nəhmətova, həmin müəssisənin kompüter qeydiyyatçıları Hüseynova, Dadaşzadə və Səbail rayonunda yerləşən 33 saylı Şəhər Poliklinikasının əməkdaşı Elnur Əliyevlə əlbir olaraq vətəndaşlardan 300 manat məbləğində pul alıb və onların xəstəxanaya belə gəlmədən güya vaksinasiyadan keçib peyvənd olunmalarını özündə əks etdirən saxta sənəd təqdim ediblər. Bu şəxslərin eyni üsulla çoxsaylı vətəndaşlardan pul alaraq onları peyvənd olunmadıqları halda e-təbib elektron qeydiyyat sistemində vaksin olunmuş şəxslərin siyasına daxil etdikləri məlum olub. Analoji hal Sabunçu rayonu Maştağa qəsəbəsində yerləşən 7 saylı Birləşmiş Şəhər Xəstəxanası və Yasamal rayonunda yerləşən 3 saylı Şəhər Poliklinikasında da aşkar edilib. Müəyyən olunub ki, həmin müəssisələrdə tibb bacıları işləyən Mahmudova və Bağırova hər doza vaksin üçün 50-100 manat müqabilində ayrı-ayrı vətəndaşlar barədə güya onların vaksin olunmalarını özündə əks etdirən saxta məlumatları e-təbib elektron qeydiyyat sisteminə daxil ediblər. Bununla da adları çəkilən tibb bacılar tərəfindən pul aldıqları vətəndaşlara peyvənd olunmadan onlara vaksin vurulduğu barədə saxta sənədlər təqdim olunub. Qeyd edilən faktlarla bağlı Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin İstintaq və Tədqiqat İdarəsində istintaq araşdırmaları aparılır. İş üzrə əhəmiyyət kəsb edən halların göstərilən qanun pozuntularının hər hansı formada iştirak etmiş digər şəxslərin müəyyənləşdirilməsi istiqamətində əməliyyat istintaq tədbirləri davam etdirilir. Baş Prokurorluq və Daxili İşlər Nazirliyi vətəndaşlara bir daha müraciət edərək koronavirus əleyhinə peyvənd vurulması, habelə COVID-19 testinin nəticələri ilə bağlı vətəndaşlara saxta sənəd verilməsi halları ilə üzləşdikdə 102 xidməti zəng mərkəzi, 961 nömrəli çağrı mərkəzi, 161 nömrəli qaynar xətt əlaqə mərkəzi, o cümlədən Baş Prokurorluğun və Daxili İşlər Nazirliyinin sosial şəbəkələrdəki səhifələri vasitəsilə məlumat vermələri xahiş olunur. Qeyd edək ki, ölkəmizdə koronavirus pandemiyası əleyhinə aparılan vaksinasiya prosesinə qanunsuz yollarla müdaxilə edilməsi hallarına qarşı Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən qanunvericiliyi ilə nəzərdə tutulan qaydada sərt mübarizə tədbirləri bundan sonra da qətiyyətlə davam etdiriləcək. Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi işğaldan azad edilmiş ərazilərdə icra olunan əməliyyatlar barədə həftəlik məlumatı açıqlayıb. Anamadan verilən məlumata görə, avqustun 16-sından 21-nədək Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilan rayonlarının ərazilərində aparılmış əməliyyat axtarış tədbirləri zamanı piyada əleyhinə 110, tank əleyhinə 2 mina və 54 ədəd partlamamış hərbi sursat aşkarlanıb. Nəticədə 147 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 24-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 23-26, gündüz 35-38 dərəcə isti, Bakıda gecə 23-25, gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu, nisbi rütubət gecə 60-70, gündüz 30-35% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çıxacağı, qısa müddətli yağış yağacağı və dolu düşəcəyi ehtimal var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 35-40 dərəcə isti, dağlarda gecə 14-19, gündüz 23-28 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.